Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Ailənizin Xəzərində yeni iş həftəsində həkimlər yenidən iş başındadır. Bugün də bir-birinə maraqlı qonaqlar. Bu həftəmizdə sizi maraqlandıran mövzularla dop-dolu olacaq ki, sizin tibbi biliklərinizi artırıq və sağlamlığınız mövzusunda sizi marifləndirək. Hər birinizə xoş, bol qazançlı, uğurlu bir həftə arzu edirəm. Oruç tutanların Allah orucunu qəbul etsin. Biz isə gəlin ekrana biraz daha yaxın əyləşək ki, sağlamlığımız mövzusunda mariflənək və tibbi biliklərimizi artıraq. Son günlərdə, son illərdə desəm, son aylarda desəm, yəqin ki, yanılmaram, bir çoxlarımızın artıq çəki problemindən olub-olmamasından aslı olmayaraq, belimizdə, boynumuzda, bir sözlə onurğamız bizi narahat etməyə başlayıb. Nə üçün? Niyə? Bu problem mi artıb, yoxsa diaqnostika mı daha təkmilləşib? Və bugün bel ağrıları ilə mübarizədə nə qədər güclüyük, nə qədər güclü mütəxəssislərimiz var, biz bunu müzakirə edəcəyik və mənim şəxsən özümün və ya yaxınlarımın kimisə belə ağrıyanda dərhal fikrini aldığım bir həkim. Mən çox sevinirəm ki, bugün bizim studiyamızın qonağıdır. Mən onu sizə təqdim etmək istəyirəm. Amma öncə əlaqə nömrələrimizi xatırladım ki, sualı olan tamaşaçılarımız bizə zəng edə bilsinlər. 012-404-31-15 bizim əlaqə nömrəmizdir. Həkim alt xətt işi isə Instagram səhifəmizin ünvanında. Qonağımız isə İstanbul NS klinikasından dəvət alıb və qeyd edim ki, doktor Agif Yaqubov Kazan Dövlət Tibb Akademiyasında ixtisaslaşıb və hal-hazırda nevroloq manual terapevt olaraq İstanbul NS klinikasında çalışır və tibb üzrə fəlsəfə doktoru doktor Agif Yaqubovu studiyamıza dəvət etmək istəyirəm. Buyurun, doktor. Salam, xoş gəlmişsiniz. Necəsiz? Çox şadam sizi studiyamızda görməyimə. Və biz bugün bel ağrılarından danışacaq xüsusilə. Amma biz efirə girməzdən qabaq bizim əməkdaşlardan dedik ki, valla, mənim elə boynum da ağrıyır. Doğrudan da kimis dindirsən, ya boynunda, ya belində nəsə bir onurğada narahatçılığımız var. Bu doğrudan da problem artıb, yoxsa diaqnostik olaraq mı daha güclənmişik? Çox sağ olun, Tutu xanım. Verilişinizə dəvət etdiyinizə görə hamını salamlayıram buradan. Bu, aktual mövzudur. Çünki belə bir ailə yoxdur ki, o ailədə heç olmasa bir nəfərdə bel ağrısı olmasın, boyun ağrısı olmasın. Və sual niyə görə baş verib? Artıq biz bu suala xəstəliyi tutandan sonra veririk. Yəni, ondan qabaq biz heç bir profilaktika aparmırıq. Heç bir, bəlkə biraz çox belə bir yüksək, böyük bir sözdür. Amma əslində bizim problemlərimiz ondan irəli gəlir ki, biz oturaq həyat tərzi sürürük, məşq etmirik. Və öz onurğamızı, öz oynaqlarımızı gündəlik travmatizasiyaya məruz olmağa biz məcbur edirik onu. Niyə görə? Olarsa, mən bir maketi göstərəm. Olar, olar. Gəlin maketi göstərək. Elə maketin üzərində göstərək. Bizim bu dostlarımızın üstündə hər gün xəstələrimizə izah edirik. İzah edib göstərək, necə baş verir. Yəni, qısa izah eləyəcəm. Buyurun. Bizim onurğamız arxadan baxanda düz, yandan baxanda bir neçə bunun belə deyək də, əyrilikləri var. Yəni, bu əyriliklər bizə... Kameraya göstərək onları, doktor zəhmət olmasın. Əlbəttə, əyriliklər, bu əyriliklər, yenə göstərdiyim kimi, düz, arxadan baxanda, yandan baxanda belə və belə fərqi yoxdur. Var boyun lordozu, döş kifozu, bel kifozu. Deməli, bunlar, bu kifozlar bizdə sağlıqdan formalaşır. Biz doğulanda bizim onurğamız tamamilə düz olur. Dümdüz olur. Və düzlükdən başqa, biz oturandan başlayırıq, birincisi boynumuzu tutmağa düzgün, boyun tutandan sonra boyun lordozu formalaşır, sonra başlayırıq oturmağa bizim döş kifozumuz formalaşır, sonra isə oturandan sonra formalaşır, bel lordozu, üzr istəyirəm, yeriməyə başlayandan sonra, bir yaşından sonra başlayır bel lordozu formalaşmağa. Niyə görə bu belə Allah-u Teala yaradıb buna? Buna görə ki, bizim onurğamız gündəlik cürbəcür travmatizasiyalara məruz olur. Məsələ üçün. Biz yeriyirik. Hər dəfə yeriyəndə nə baş verir? Bir ayağımız sola gedəndə başlayır rotasiya. Yəni onurğa edir rotasiyanı. Biz sol ayağı qabağa atanda bu rotasiya baş verir. Bu ayağı bu tərəfə fırladanda bu rotasiya baş verir. Və həmən şey, oturub məsəl üçün, indi bugünkü gün ən sevilən bir vəziyyət hansıdır? Telefon əldə olaraq. Oturan vəziyyətdə, boyun aşaqda. Bu da ən sevilən vəziyyət budur. Bizi dinləyən tamaşaçıların bəlkə 70% gün ərzində bu vəziyyətdə qalır. Və nə baş verir? Biz bu vəziyyətdə qalanda bizim onurğa diskimiz qalır. Həm onurğa diski, həm də fəqərə oynaqları, əsl fəqərə oynaqları, onlar qalır təzyiq altında və orada xırda mikrotravmatizasiyalar baş verir. Bundan sonra artıq bizə hansısa bir təkan lazımdır. Bu ola bilsin. Güclü öskürək olsun, yəni təzyiqin yüksəlməsi və ya
hansısa travma olsun, kəllə sümüyünün başın harasa dəyməyi və ya onurğanın təsadüfən yerə çırpılması belə deyək də, yəni insan yerə oturarkən baş verir bu. Belə deyim, xırda zəlzələ kimi, mikro zəlzələ deyə bilərik. Və bundan sonra hansısa segment başlayır qışqırmağa. Bundan sonra biz gəlirik, həkimə müraciət edirik ki, axtarırıq ki, nə baş verib, niyə görə baş verib və başlayırıq. Ən qədər müalicə üsulları var, ən qədər. Bugünkü gün, yəni, belə deyək də, xalq təbabətindən başlayaraq, cərrahiyyə qədər hər bir şeyə əl atırlar. Yəni, belə deyək də, düzgün göstəriş olanda, əlbəttə, hər bir üsul işləyir. Biz nə xalq təbabətində istisna etmirik, inkar etmirik. İnkar etmirik. İnkar kim? Bəzən olur ki, məsələn, deyirlər ki, boynum ağır idi, gəsən boynumu belə xartıldadım, düzələcək. Və bəzən görürsən ki, o elə səs çıxır ki, insan boynuna, elə bilirsən ki, boynu qırıldı. Bu nə dərəcədə düzgündür? Bax, xalq təbabətindən danışırıqsa. Belə deyək. Və yaxud tutular bir nəfəri alır, o birisi qucağına belə xırt, güya onurğasını düzəltdi. Gəlin belə deyək. Yoxsa düzəlirmi doğrudan da? Gəlin belə deyək. Qalmadan salacam indi. Hansı Niyə görə baş verib? Niyə görə baş verib? Məsəl üçün, burada funksional blokada varsa, funksional blokada nə deməkdir? Normada hərəkət, onurğa hərəkət segmenti deyirik də, bu segment aktivdirsə, çalışırsa, bax, buranı çəkək, biz biraz yaxından çəkək, baxın, bax, bu segment işləyir. Bu segment işləyirsə, burada heç vaxt bir ağrı olmayacaq da. Diskogen ağrıdan demirəm, hələ ki, oynaqdan deyirəm. O halda ki, burada funksional blokada var, hansısa travmadan sonra, çox vaxt travmadan sonra baş verir, bu segment, belə deyək, bir yerdə fırlanır. Görünürsə, ikisi bir yerdə fırlanır, belə ayrı fırlanırdı, indi də bir yerdə fırlanır. O halda manual terapevt tərəfdən manipulasiya aparılır, həmən siz dediyiniz bu xırçıldapmaq, belə deyək də, dırnaq arası, bu baş verirsə, o halda xəstə əlbəttə ki, ağrının azalmasını hiss eləyəcək. Çünki bu çıxıq kimidir də, belə deyək də, biz çiyin çıxığı olanda və ya topuğun çıxığı olanda biz dərman sürtürüyoruq. Xeyr, biz gedirik travmatologun yanına və travmatolog ortoped bu halda nə edir? Yəni, onun manipulasiya edərək yerinə salır. Düzdür, bu ola bilsin ki, narkoz altında olsun, sedasiya altında olsun, amma biz bunu yerinə salırıq axı, biz bunu mazla və ya dərmanla düzəltmirik. Həmən şey də burada baş verir. Yəni, bu funksional blokada hansısa biz üsulundan götürmək olar, aradan götürmək olar. Mən nə badə deyirəm ki, manual terapiya bütün tamaşaçılarımıza da deyirəm, çatdırmaq istəyirəm ki, bu mənim sözlərim deyil, bu dünya səviyyəli sözlərdir. Manual terapiya monotexnika deyil. Yəni, bu, kompleks üsulda istifadə olunmalıdır, mütləq. Mən bildiyim qədərlə, sizin elmi işiniz də məhz manual terapiya ilə bağlıdır və bu mövzuda yeganə tibb üzrə fəlsəfə doktorusunuz Azərbaycanda. Belə deyək də, mənim şifrim nevrologiyada, amma bütün elmi işim manual terapiya haqqında olub. Yəni, spondilogen abdominalgiya, bu nə deməkdir? Onurğa xəstəlikləri zamanı qarında baş verən ağrılar. Yəni, bu xəstələri biz 4 il ərzində bu xəstələri biz müşahidə etmişdik və bu xəstələr əlbəttə hansısa bir terapevt tərəfindən bizə yönəldirlər. Çünki onlar uzun müddət qarın ağrılarla müalicə alırdılar, xeyri olmurdu və fikirləşirdilər ki, ola bilsin ki, bu onurğadandır və göndərirdilər bizim yanımıza. Artıq bizim kafedrada bu Kazanda baş vermişdi və bu kafedrada biz axtarırdıq, bu onurğadan gəlirmi bu ağrı və ya ola bilsin ki, qarın əzələlərin həmən, belə deyək də, bu əzələ quluncuları deyildikdə, yəni cəmaat deyir ki, əslində bu fibroz düyünlərdir ki, hansı əzələlərdə baş verir, həmən o fibroz düyünlər qarın əzələlərində formalaşırdı və ona görə də ağrı baş verirdi. Yəni, mənə belə bir məsələ maraqlıdır ki, ya zəlzələdən, ya vəlvələdən. Bu ağrılar var, hər gün biraz daha bu şikayət artır. Və xəstələr bəzən heç kimə müraciət edəcəklərini də bilmirlər. Və yaxud müraciət edirlər, bir həkim deyir, əməliyyat lazımdır, bir həkim deyir, siz o tərəfə baxın, biləcəksiniz mən nəyi nəzərdə tuturdum. Bir həkim deyir ki, yox, bunu manual terapiya ilə toparlaya bilərik. Nə vaxt əməliyyat, nə vaxt manual terapiya? Deməli belə, olarsa bunu qoyum yerinə. Olar. Manual terapiyanı hələliyi qoyaq qırağa, danışaq göstərişlərdən. Əməliyyata göstərişlərdən. Bəli, əməliyyata göstərişlərdən. Götürürük sırf, yəni bu disk yırtıqlarından söhbət gedir. Üç əsas nöqtə var, əsas punkt var belə deyək. Birincisi, 1 və 2 mütləq göstərişlərdir. Yəni, var nisbi və var mütləq göstərişlər. Birinci mütləq göstəriş bu, at quyruğunun sıxılması və ya onurğa
beyninin sıxılmasıdır. Biz bilirik ki, onurğa beyni bitir 12-ci bel, döş üzr istəyirəm və ya 1-ci bel fəqərəsi səviyyəsində və bundan aşağı sinirlərin lifləri gəlir də. Onlar belə bir at quyruğunu, at quyruğa oxşan bir parçalanırlar. Bəli, parçalanırlar, bəli və onların sıxılması, güclü ödəmi baş veribsə, insanların bir sutka və ya mən kitabda yazılıb belə deyək də 24-48 saat, amma mən öz xəstələrimə deyirəm 24 saata qədər bu problem baş veribsə, mütləq əməliyyat olunmalıdır. Niyə görə? Nə baş verir bu at quyruğu sıxılanda? Güclü ödəm baş verir. Və bu güclü ödəm zamanı qan dövranı pozulur və sinirlərin gələcəkdə artıq bərpa olmaması çox vaxt belə olur. Yəni, geri dönüşü olmayan bir prosesə girir. Geri dönüşü yoxdur, çox vaxt. Və xəstələrdə birinci növbədə baş verir, belə deyək, kiçik çanağın orqanların pozulmaları. Yəni, bu həm CD ifrazatın, yəni ifrazının sonra nəcis, belə deyək, kiçik və böyük bayraq etməyə, ereksiya problemləri baş verə bilər. Bundan sonra xəstələrdə ən güclü olan bir şikayət bu keymə və uyuşma hissləridir ki, ayaqlarda baş verir. Bundan sonra pəncənin sallanması və ya xəstə birinci simptomlar keylikdən başlayır və bu keylik varsa və xəstədə təcili olaraq nevropatoloq və ya başqa bir neyrocərrah olsun, travmatoloq olsun, qabaq məsəl üçün MRT müayinəsi yox idi, olunurdu mieloqrafiya və o halda da çox xəstələr, belə deyək də, çoxlu sayılı xəstələr qalırdılar şöbələrdə, nevroloji şöbələrdə və artıq bu parazlar, iflicdər baş verəndən sonra bir neçə həftədən sonra olunurdu mieloqrafiya. Mieloqrafiya nədir? Onurğa kanalına, yəni kontrast maddənin yer edilməsindən sonra rengen çəkilirdi və görünürdü ki, orada hansısa bir bloklar var və əməliyyat olunurdu, sadəcə olaraq gec olurdu. Aydındır, aydındır. Əziz tamaşaçılarımız, mən bir şeyi tam əminliklə deyə bilərəm. Əgər beliniz ağrıyırsa, gedirsiniz İstanbul NS klinikasına doktor Vagif Yaqubovun qəbulundan. Çünki ən azından düzgün diagnostika bu mövzuda sizə orada suğurtalı bir şəkildə təmin olunmuşdur. Elyana xanım telefon xəttindədir. Elyana xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Tutu xanım. Buyurun, canlı yayımdasınız. Həkimi də salamlayıram. Əleyküm əsalam. Tutu xanım, artıq 4 ildir mən bu bel ağrısından əziyyət çəkirəm. Nəhayət bildim ki, belimdə demək 6 milli və 3,5 milli ölçülü arxa mərkəzli sərbəst disk fragmenti qeydə alınıbdır. Nəsə əməliyyatdan qorxuram, etmək, yəni ki, istəmirəm. Bununla həkim mənə bir məsləhət verədi. Nə etsəm bu ağrılardan biraz azalar məndə və yaxud düzgün istiqamətə yönəlim. Yəni, manual terapiyada müalicə üsulu varmı, yoxmu, bunu bilmək istəyir. Aydındırmı sual? Üzr istəyirəm, bir şey mən eşitmədim. Sərbəst fragment var dediniz, düzdür? Bəli, 3,10-da, demək, 6 milli. Əsasiyyətliq 6 millidir və qalanı sekvestrdir. 3,5 milli ölçülü, bəli. Aydınlı sualınız. Təşəkkür edirik zənginiz üçün və maraqlı sual üçün. Sizin də suallarınız varsa 012-404-31-15 nəbrəsində zəng edə bilərsiniz. Buyurun, doktor. Deməli, onurğa diskinin yırtığının ən son və belə deyək də ən çətin bir fəsadı bu sekvestr deyilir. Yəni, diskin, olarsa mən birdən bir mülaş götürürəm ki, xəstəyə izah etməyə daha rahat olsun. Belə deyək də, diskin hansısa bir hissəsi çıxıbsa, yəni yırtılıbsa, xəlqədən çıxıb disk, bu halda, bax, bu qısa, balaca olan bir segment ayrılırsa, və sərbəst kanalın içində qalırsa, bu adlanır sekvestr. Bu sekvestr. Belə deyək də, 30-40% hallarda bu sekvestr özü soğurula bilər. Amma bunu artıq xanım yəqin birinci il neçə vaxtı bilmədi, yəni bu xəstəliyində. 4 ildir sürürsə və sekvestr ola bilirsin ki, təzə formalaşıb. Təzə formalaşıbsa sekvestr artıq onu əməliyyatla yox, təzə formalaşıbsa gözləmək lazımdır. Yəni, cürbəcür fizioterapiya üsulları var və belə deyək, gözləmək də olar da, yəni təsadüfən olur ki, belə hallar olur ki, özü soğurula bilər. Amma bu bir neçə aydırsa, sürürsə, bu sekvestr varsa orada, o halda gözləmək lazım deyil ki, bu sekvestr soğurula bilər. Artıq, belə deyək də, onurğa mayesi bunu edə bilmir. Yəni, bunu edə bilmirsə, o halda sizin ağrılarınızı götürmək üçün iki üsul var. Birincisi, blokadadır, yəni epidural blokada olaraq, hansı segmentdən... Gəlin, blokadalardan danışaq suala cavab olaraq da. Oldu, yəni epidural blokada nədir? Xanım, yəni tamaşaçımıza cavab vermək üçün mən istəyərdim belə bir şey izah edeyim ki, hər bir fəqrə arası dəlikdən çıxır, bax bu dəliklərin arasından çıxır sinir və müvafiq olaraq hansı növ
disk yırtığı baş veribsə, bu foraminaldırsa, yəni bu kanalın içində çıxıbsa yırtıq və ya arxa paramedian yırtıqdırsa, o halda hansı sinir kökü sıxılıb, o səviyyədən keçib, bura steroid inyeksiyası etmək lazımdır. Aha. Yəni, steroid inyeksiyası bizim yəni, xəstələri çox vaxt soruşur ki, bu qarmondumu ya yox, yəni bu ayrı bir söhbətdir. Çox insanların çoxu bizdə bu hormonal deyilən bir dərmanlardan qorxub, amma onlardan qorxmaq ehtiyac yoxdur. Yəni, bu sadəcə olaraq bir dəfəlik vırılan bir inyeksiyadır. Yəni, bu yerli təsir göstərəcək, bu sistem şəklində təsir göstərməyəcək və ümumi orqanizmə problem yaratmayacaq. Nə edəcək burada bu steroid? Steroid burada vırılmaqla, yəni, sizə ağrı bir şey müəyyən etmək lazımdır. Bunu, məsəl üçün, nevroloq müəyyən etməlidir ki, bu sinir hal-hazırda sizin sinir ağrınız disk yırtığındandır mı? Axı, sizdə əsas disk yırtığı var. Bundandır mı? Və ya sekvester siniri sıxıb. Bunu dəqiqliklə kliniki olaraq tapmaq olar hansı sinir sıxılıb. O halda orada ödəm var, sıxılma ödəmi belə deyirik biz. O halda ora steroid vurmaqla yerli sıxılmanı azaltmaq. Sıxılma qalacaq, yəni həmən sıxılma qalacaq, sadəcə olaraq ağrını götürmək olar. Bəli. Və sual yəqin yaranacaq ki, neçə günlük, neçə aylıq götürülür? Təxminən 4-12 ay, bax belə. Olur ki, xəstələr olur ki, bəli, məsəl üçün, bu iynələri bir neçə üsulla vurmaq olar. Əlbəttə, dədə-babadan biz, dədə-baba da deməkdə bir 40 il, axır 40 il, 50 il ərzində biz, bax, bu nahiyyəyə, olarsa sizin qələminizdən istifadə edeyim. Çox sağ olun. Baxın, bax, bu nahiyyədə sinir çıxır. Əlbəttə, belə deyək də, kiçik cərrahiyyə şəraitində, yəni kiçik cərrahiyyə otağı şəraitində etmək olar bu blokadanı. Yəni, iynə keçir, bax, buradan və yaxınlaşır sinirə və bu sinirə, bax, buradan iynə vurulur. Bu adlanır paravertebral blokada. Bu çox vaxt xəstələr, həkimlər tərəfindən elə kabinetdə manipulyasiyadır, yəni. Kiçik manipulyasiya otağında bu icra olunur. Əsl epidural blokada. Deməkdir ki, rengen və ya ultrasəs kontrolü altında bu iynə gəlir, keçir, bax bu foraminə, yəni bax bu dəliyin içinə və ya arxadan bu fəqərlər arası keçir və keçəndən sonra mütləq kontrast maddə vurulur. Kontrast maddə göstərir ki, biz kanalın içində düşmüşük və ya yox və bundan sonra, yəni ola bilsin ki, orada damara düşmək olar və ya başqa bir, belə deyək də, xırda bir epidural, əlbəttə, mütləq, yəni... Və bundan sonra biz həmən zonaya aktiv 2 ya 3 millilitr ümumi anestetiklə qarışıq steroidin yeridilməsi ilə tamamilə ağrının götürülməsini əldə edə bilərik. Sadəcə olaraq çox güclü sıxılmalar zamanı olur ki, mənim də praktikamda olub ki, cəmi bir həftə sürüb blokadı. Bir həftədən sonra yenə başlayıb ağrılar. Yenə vursaq nə olar iynəni? Çünki elə insan var ki, şiddəti şəkil edir ki, mən əməliyyat olmayacam da, qardaş, istəmirəm əməliyyat. Olar, göstərişdə 4 aydan, 12 həftədən sonra yenidən edəmək olar mı? 4 həftə sonra, hətta bir həftədə sonra təkrarı blokada etmək olar. Yəni, bu həm steroidin miqdarından da asılıdır, həm xəstənin vəziyyətindən da asılıdır. Çünki burada dəqiqliklə yenə ayırmaq lazımdır. Nisbi göstərişdir və ya mütləq göstərişdir. Çünki mən axıra qədər demədim, üçüncü göstəriş var orada ağrı bir ay, iki aydan sonra, bir ay, yarım, iki aydan sonra ağrı keçmirsə, o halda bu nisbi ağrı keçir, nisbi göstəriş keçir mütləq göstərişə. Artıq xəstənin, belə deyək də, yaşamda həyat keyfiyyəti azalır. Çox güclü ki, həyat keyfiyyənin azalması baş verir və buna görə xəstələr artıq məcburdurlar, geçsinlər əməliyyata və həmən bu disk yırtığını əməliyyat yolu ilə həll etsinlər. Aydındır. Əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırım ki, qonağımız İstanbul Enes Klinikası nevroloq manual terapevti, tibb üzrə fəlsəfə doktoru Dr. Vagif Yaqubovdur. Dr. Vagif Yaqubov Kazan Dövlət Tibb Akademiyasından ixtisaslaşıb və hal-hazırda İstanbul Enes Klinikasında öz iş fəaliyyətini davam etdirir. Ekranda görünüz nömrələrə zəng edərək onun qəbuluna yazıla bilərsiniz. Studiyamıza zəng etmək istəyirsinizsə 012-404-3115 nömrəsi aktivdir və ya həkim alt xətt işi Instagram səhifəsində də öz suallarını SMS-lə yazıb göndərə bilərsiniz. Və biz verilişdən əvvəl söhbət etdiyimiz zaman dedim ki, Vagif doktor tələbə yoldaşımdır həm də mənim. Dedim ki, nə işlər görürsünüz, Vagif, nə yeniliklər var? Dedi ki, neurokinoza taping. Dedim, o nədir? Dedi, verilişdə danışacaq. İndi buyurun, danışın. Görək o neurokinoza taping nədir? Deməli, Tutu xanım, kinezio taping axır bir 20 ildə nevrologiyada da, belə deyək də, həmçinin öz
belə deyək də, istifadəsini tapıb. Kinezioteyping nədir? Xüsusi bantlardır. Bu idmançılarda çox nəsə gətirməmişəm. Bugün gələ gətirirdim özümdən, göstərirdim. Yəni, kinezioteypləri biz idmançılarda görürük. Çox vaxt qaçış zamanı və ya cürbəcür, belə deyək, əzəllərin dartılmaları zamanı, sonra oynağın zədələnmələri zamanı bədənlərinə yapışdırıblar. Görürlər, yəqin göy rəngli olur, yaşıl rəngli olur, çəhrayı rəngli olur, hətta bunu moda kimi də istifadə edirlər. Lentlər belə. Xüsusi bandlar lentlərdir, bəli. Və onların funksiyası hansısa əzələni zəiflətmək və ya gücləndirməkdir. Bu kinezioteyping artıq nevrologiyada çox istifadə olunur. Hətta belə bir texnika var ki, oturaq siniri boyu, yəni boyunca belə deyək də, bax bu belə... Skeletdə mi göstərək? Skeletdə göstərək. Gəlin, o cavan oğlanı gətirək bura. Gətirin. Düzdür, deyilər qızdı, amma... Sığortalanıb bu cavan oğlan. Sığortalanıb. Bizdə hər kəs sığortalanıb. Məndən başlayıb. Biz bilirik ki, oturaq sinir bizdə başlayır. Bax, bu burada çuxurdan çıxır və arxaya qədər gedir. Təsəvvür edin ki, bu kinezioteypi yapışdırmaq olar pəncəyənin altından və ayağı dartaraq, belə deyək, oturaq sinirin üstünə yapışdırmaq olar, dərinin üstünə. Prinsip nədədir? O, dəriyə dartılmış vəziyyətdə qoyulandan sonra artıq biz onu bıraxdıq, teyp başlayır dərini biraz qaldırmağa, qaldırandan sonra qan dövranını yerli yaxşılaşdırır, gücləndirir və ödəmi götürür. Hətta, belə deyək, hamiləli zamanı ödəmlər olur. Mən bu kurslarda olanda özüm təəccüblənirdim, çünki gəlirdilər hamilə qadınlar, ayaqlarda ödəmlər var və bu ödəmləri aradan götürmək üçün teypist deyirik də biz o həkimlərə. Teypist götürüb teypi xırda-xırda kəsərək həmən o nahiyyəyə yapışdırırdı və limfa drenaj kimin işləyirdi və hətta olurdu ki... Yəni, limfa sistemini aktivləşdirir. Bəli, limfa sistemini aktivləşdirir, dərini dartır və ödəmləri götürür buyuna. Yəni, çox maraqlı bir texnikada, məncə, bir yaxın zamanlar, artıq Azərbaycanda bir 5-6 mütəxəssis var ki, bu ilə işləyir. Çox idmançılar çoxlu istifadə edir bunu. Nəticələr də yəqin ki, yaxşıdır ki, artır. Yaxşıdır, yəni, daimi olaraq çox adam, futbolçulara biz görürük ki, qol vurandan sonra çıxartırlar öz maykalarını və görürük ki, kürəyində teyp var. Xəzərin komandası, mən görməmişəm sizin maykalarınızdan çıxardandan sonra o teypingləri. Xəzərin də çox gözəl futbol komandası var. Yəqin ki, bu qeyd etdiklərinizdən sonra bizim futbolçularımız da hamısı gələcək sizin yanınıza bu teypinglərdən istifadə etmək üçün. Hətta bu teypingi, yəni xəstələr özləri də bacarmalıdırlar yapışdırmağa. Çünki belə bir nahiyyə var ki, özü-özünə edə bilər bunu. Yəni, buna görə həkimə getmək ehtiyac yoxdur sadəcə olaraq. Yəni, ilkin olaraq göstəriş almalıdır axı? Göstərilir necə olur? Məsəl üçün, diz oynağı var ki, siz YouTube-da da çoxlu belə bir video tapa bilərsiniz. Məsəl üçün, yazırsınız ingilis dilində knee taping, yəni diz oynağının tapingi və orada çıxır ki, diz oynağını necə ev şəraitində də etmək olar. Amma əlbəttə ki, birinci ya ikinci dəfə həkim tərəfindən göstərilsə daha yaxşı olar ki, izahı olsun. Aydındır. Azər müəllim telefon xəttindədir. Azər müəllim, hər vaxtınız xeyir olsun. Salam xanım. Buyurun, canlı yayındasın, sualınızı işidək. Salam həkim. Həkim, mənim belimdə 4 milli qirəcə var. O, indi mənim ələ bir diz şişkinliyi verib də. Mən həkimə getmişəm, deyir ki, bu diz şişkinliyi o qirəcə verə bilər. Bilir ya bilməz deyib sizə. Verə bilər deyib həkim ya. Alo, Azər müəllim. Alo, həkim deyir ki, həmin o qirəcə, beldə qirəcə var məndə. Deyir ki, o dizə şişkinlik verə bilər, ondan da deyib. Verə bilər, ondan da deyib. Hansı nahiyyədədir? L3, L4 səviyyəsindədirsə, belə deyək də, teoretik olaraq verə bilər. Çünki diz oynağına gedən sinir L3 və ya L4-dür də o ətrafa gedən sinir. Yəni, sırf məsəl üçün diz refleksini L3 siniri formalaşdırır. O haldadırsa, ola bilər, mən görmüşəm praktikada belə bir şey. Amma çox vaxt diz oynağının özünü axtarmaq lazımdır. Ola bilsin ki, indi hal-hazırda hərəkət stereotipin pozğunluğu baş verib. Yəni, durğulluq var və yeriyəndə diz oynağından yükləmə düşür və bu yükləməyə görə şişkinlik var. Və bu halda kinezioteyping istifadə oluna bilər. Deməli, Azər müəllim gəlməlidir kinezioteypingə. Məsəl üçün də, yəni, bir istisna üçün. Alo. Bəli, xəttəyəm. Azər müəllim, sizin hansı səviyyədədir yırtığınız, onurğanızda? 4 milli. Yox, 4 millidir. Hansı nahiyyədədir? L3, L4-dür, L5-dir, yoxsa... L3. L3-dədirsə görürsünüz. Aydındır sualınız, təşəkkür edirik. Ola bilər. Amma burada yenə sırf başqa simptomlara baxmaq lazımdır. Diz refleksdən baxmaq lazımdır ki, diz refleksi enib-enməyib, yəni iti-bitməyib. Yəni o varsa,
ola bilsin ondan deyə. Bilmirəm, biraz çətinlik çəkərəm. Yəni, çünki sən onu gərək görəsiniz. Diz oynağının şişməyi və ödəmi konkret bir, belə deyək də, L3-L4 diskin yırtığının əlaməti deyil. Yəni, bilavasitə biz onu axtarmırıq, biz həmişə başqa segmentlərə baxırıq. Onun üçün gərək baxılsın bu xəstəyə, yəni belə çətindir. Aydındır. Başqa həkimlər də baxıbdır onun üçün. Kimsənin haqqına girməyək məncə də. Bəli, tamaşaçılarımız bir daha nəzərinizə çatdırım ki, qonağımız İstanbul NS Klinikasının nevroloq manual terapevti, tibb üzrə fəlsəfə doktoru, doktor Vaqif Yaqubovdur. Vaqif Yaqubova hansı problemlərlə müraciət edə bilər əhali? Mən istəyərdim siz bu haqda məlumat verəsiniz. Ümumiyyətlə, hansı sahəni əhatə edir, hansı şikayətlər, hansı diaqnozların sizə müraciət edib şəfa tapmaq olar? İlk növbədə, birinci növbədə mən nevropatologam. Yəni, nevroloq, nevropatolog bu eyni bir şeydir. Mən nevroloqam və nevroloqa hansı müraciətlərlə yaxınlaşırlar, onunla da mənə müraciət edə bilərlər. Sadəcə olaraq, bu bir. İkincisi, mənim daha çox, belə deyək də, ixtisaslaşmam ağrıdır. Və ikinci, ağrı ilə yaxınlaşır xəstələr. Yəni, cürbəcür ağrılardan bu, həm miqren zamanı botulotoksinin geridilməsindən başlayaraq, epidural iynələr ki, bunları spinal injection belə bir cəmiyyət var ki, mən hər 6 aydan bir ora kurslara gedirəm. Bu hamısı ABŞ-də baş verir və bu rengen altında kurslardır. Belə. Rengen kontrolü altında blokadalardır, sonra ultrasəs kontrolü altında blokadalardır. Bundan sonra manual terapiyanın özü, manual terapiya sırf oynaq ancaq onurğa deyil, həm hər bir oynağa baxır manual terapiya. Sonra belə bir sol verdiniz ki, indi şey danışmaya çətin olacaq, çox danışım. Bundan sonra əlbəttə belə yəni, bütün növ ağrılarla. Ağrılardan başqa axı belə deyək də onurğanın əyriliklərinin də patologiyası var. Yəni skaliozlar da, kifozlar ki var ki, bunlarla da çoxlu uşaq müraciət eləyir, çoxlu böyüklər müraciət eləyir ki, əfsuslar olsun ki, çox vaxt vaxtı keçəndən sonra yaxınlaşırlar. 19-20 yaşından sonra yaxınlaşırlar ki, hansısa bir skaliozumu və kifozumu düzəldə bilərsinizmi ya yox. Əslində bu çətin olur da, daha çox uşaqlarda bu ilə məşğul olmaq lazımdır yəni, və skrininglər olmalıdır. Mütləq çoxlu sayda, bəlkə hər il uşaqları skrininqdən keçirtmək lazımdır. Sadəcə olaraq bir ortoped, mütləq deyil manual terapevt olsun, ortoped baxsın, hansı varmı patologiya ya yox, çünki uşaqları da boş-boşuna bir şualandıra bilməlik də, yəni buna rengen etmək lazımdır ya yox və sonra artıq dərəcəsi bir və ya bir az ondan çoxdursa, onda manual terapevtə müraciət edə bilərlər. Yəni, nə badə 3-cü dərəcəni və yəni 4-cü dərəcəni manual terapiya ilə sağaltmaq olmaz. Olmaz. Yəni, aydın müraciət etmək də olmaz. Yenə də vaxtında müraciət, vaxtında müayinə və İstanbul NS Klinikası nevroloq manual terapevti, tibb üzrə fəlsəfə doktoru, doktor Vaqif Yaqubov bugün bizim qonağımız idi və biz də sizə məhz bu problemlərlə bağlı İstanbul NS Klinikasına müraciət etməyi tövsiyə edirik. Təşəkkür edirəm, doktor. Çox şad oldum sizi studiyamızda görməyimə. Sizin maketləri də biz birazdan geri verərik sizə, sizi buradan yola salacağım. Təşəkkürlər. Və siz də təbii ki, onurğanızı qorumaq üçün və ağrılarla mübarizədə müraciət edirsiniz. İstanbul NS Klinikası nevroloq manual terapevt doktor Vaqif Yaqubova. Bu dəqiqələrdə isə istəyirəm sizə sponsorumuz haqqında.